Herkes salam dostlar. Bugün biz deşikdən çıxan çiyəli oyununu oynayacağıq. Deməli burada uşaqlar bizdə 1 2 3 4 5 6 7 8 9 9 dənə deşiyimiz var. Deşiyimiz deyəndə ki şey nəyin deşiyidir bu? Oyun deşiyi də oyun. Oyun deşiyi nədir? 9 dənə yuva var burada. Yuva. Ay sağ ol. Yuvanın içindən nə çıxacaq, kim nə yeyəcək onu göstərəcəyik. Yox, hələ birinci də nə çıxacaq? Çiyələk çıxacaq. Hə, çiyələk çıxacaq. Deməli uşaqlar, burada da 1 2 3 4 5 6 600 TL pulumuz var. Hər pulun üstündə bir dənə çiyələkdir. Kim o çiyələyi yedisə o 100 TL-ni götürür. Yəni 100%-ü götürür 100%. Yaxşı baba. Əla. Video başlamamışdan qabaq kanala abunə olub bəyənməyi və şərh yazmağı unutmayın. Qabaq gəl şey eləyək, kim yiyəcək, kim verəcək. Hə. Davay. Daş, kağız, makas. Makas. Daş, kağız, makas. Nə? Düz oynam da. Daş, kağız, makas. Uduzdun. Sən yiyirsən. Necə olmalıdır bəyəm? İndi mən verəm, sən yiyirsən. Davay. Ama cəld oldu da biraz. Bir də göt verəcə qoyursan ki. Bu oyun olmadı. Yo, tutabilirsən, mən neyini? Öz ki hərəkət elə də. Ay baba, elə bir ki, şey üstü bit gəzir. Allah biraz şey elə, diri ol da. Gizli la, düz ver də, sən qaçırdır sana. Ay, gidi gizli, ama oynamıram sənə. Ay, dən sən gəl. Tutamıyorsan, ben neyim diyeyim? Aa, yok, kartona yapışma. Orada uzaktım, ben tutamıyorum. Götürdü şu an. 100 mat mı ver? Şola. 100 TL. Aa. Allah belki versin. Kesildi. Kesildi. Dışarı işte. Ama oturmazsan yere ya. Ne için? Oturmazsan yere de. Bak böyle tutacağım. Gel. Ne var şeye? Cene var. Suka. Unuttum. Unuttum. Ve mənim pulum var. Neyse. Mənim deyil. Ve bura. Bu mende olsun da bu. Ve bura. Mənim pulum. Yo bu senin. De düz de. Bu da mənim deyil. Gel onu. Ezme, ezme, eğitim, ezme, ezme. Kes o suratı rəzi, ezme, ezme. Qoy onu cübbə də, oraya niye qoysan? Bu qalsın da, nakil odanım. Yaxşı, görək kim nə qədər odacaq, bura qoy ha. Hə? Yaxşı. Oydu. Adam kim oynayam? Adam kim oynayam da? Baba, o görüşenler ki böyle elbiseli. Apardı, apardı. Allah bereket versin. Ne de güzel abi. Uşaklar, 300 TL kaldı. 300 TL. Göre 300 TL'yi kim aparacak? Kim çok mutlu pulların hamısı aldı eline. Ben, kim ahırda kaldı udur ha. Fəzə ki, o adam hamısı pulları alır o anla. Öyle şey olur. Öyle şey olmur. Öyle olmalıdır. Yoksa sen deyirsən ki, burada kim udur, kim udur.
Udan Udan yoxdur ki. Kim nə qədər çəli idi, pul onundur. Pul onsuz da götürür. Yox, axıncı kim utdu hamısını alır. Ududun, canıcı hamısını verməlisən. Elə şey olur, ay papa. Hər olur, heç olmur. Əzmə onu, adam kimi gəl. Gömüş kimi uzanma. Daha çəkil də. Ay, bile. Getirəmədim. Sən ne isən? Oynayıram. Sən getirəm bu deşikdən çıxarırsan verə. Davay, davay göstərəm. Vay. Bəy düz çıxart da, yaxşı çıxart da, çıxarmırsan axı. Hə, çıxart. Zəncik alıq elədin. Zəncik alıq elədin. Yüzümü görün bura. Sən cıqalıq edirsən, sən oynan bu, deyidin bunu. Nə cıqalıq edirəm, hə? Düz oynanmırsan sən. Cıqalıq edirsən, sən düz oynanmırsan. Sən götürürsən, sıradı götürsən, artıq çəkirdən aşağı, başqa şey. Sən normal tut ki, adam ala bilsin. Neyvə ala bilsin? Get çəliyi. Sən yox, çəkirdən ora bura, ora bura. Çəliyi nə alatsın, nə çəliyi? Oyun nə oynayırsan? Oynamırsan oyunu, normal oyna. Şey çaşdırma cəmatı. Ay, ola, deşikdən çıxardan aldım. Adəki deyək göz verə, deşikdən, deşikə çox qırt girmişsən. Dəbək. Biraz cəld ol, da ağzıma niyə alamırsan ki? Hadi get, getdirə göstərəm. Hoppa! Hoppa, bu mənim kimi oynayam, oynamayın sən. Elə oynayam, papağımı çıxar, papağımı çıxar. Oynamaq üçün papağımı çıxar. Bir adam gel o kim oyna. Al al olsun, al yüzlüyü. Bak burada bir tane yüzlüyü kalır papa. Eşitirsen beni, bunu da sen verin. Bu da senin şansın. Eğer utsun, utsun. Ne kadar pulun var orada? 300. 300. Ben de bunu utsam, eriyir bende de 300. Üzdü. Demeli uşaqlar, bu pulu papa utsa, hamısını tutmaq. 400 yox, 400. Bir dənə şans tanıyıram buna. Elir 500. Elə bir ki 5 dənə şans tanıyacam buna. Bax 500 TL pulun olacaq. Əgər bunu 10 dəfəyə tutsun. Bax bunu 10 dəfəyə tutsun. Yaxşı? Davay. Bax bu getdi. Bir. Mən oca oynayırsan. Sən mən verirəm. Ey bir o mən sənə şans tanıyıram da və sənə şey edirəm. Necə şans? Sən oyna. 1 2 3 Əgər udursan bütün pulları alıram əlindən. Yaxşı? Davay, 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 güzel at. 5 6 7 8 9 Axırıncı... Sen bir dartma, bir kere. Gözler, sıra dartma, bir ağzıma açsın da güzel at. Hele ağzıma açsın gibi de gelin sen. Ay kardeş, tut da, niye tutsan? Biraz gel burada. Sen oynayabilir misin? Papa, 5 tane de, 5 tane de şans tanıyorum sana. Ben 10 tane tanıdım, alalım benim ağzıma. 5 tane de şans alıyorum. Ala bir söz sende. 5. O ne diyor? Tahtan bir göz veren mi? Ah kırıldı tahta. Tahta kırıldı diye bu başka cür salım. Yanaşı salım. Ha. Al. 1 2 Uşaklar aldı. Ala bir 100 TL'ni. Bir tane de sana şans tanıyorum. Bir tane de şans tanıyorum papa. Bunu da ala bilsin halaldır sənə. Bunu da ala bilsin halaldır sənə. Yəni ki, burcu 500 TL olmuşsan, 500 TL də sənə belə verirəm. 500 TL gəlir. Təsəvvür elə ki, pulun üstündə 500 TL gəlir pulu götürsün. Elir 1000 TL pulun. Aaaa! Aaaa! Aaaa!
ayandım. Ayandım. Bu da iyi. Ay köklere yandım. Yandım. Ay ay. Yaxşı ya. Gel silek. Gel silek. Diyat ya. Gel katına getir. Gel gel getireyim baba. Gel getireyim gel. Sen ne oğlan adam sana de. Vay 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 vay. Kalkanı tıblandı. Ver, ver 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 ver. Ya. Göt veren seni oynamak düzgün değil. Vay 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 vay. Papa 5 tane. Gel ben kazandığım pulları da veririm papaya. Sonra ben dedim ki haksızlık elediniz. Falan filan. Ağa. Al ha papa. Vay, bak bu da 200 TL. Şafetka bir. Şafetka. Vay vay. Ağzı yanır. Vay vay, şey, kepçükü sokup ağzıma, acı kepçükü bir ağzı yanı sokar. Ve yanmıyor. Şala. Götür. Vay. Necə istəyirsən papamı da koyayım sen? Təmizləndin qəşəng. Necə istəyirsən özür, papaşa? Hadi get, gittirə göt, verəm. Davay da, davay onda. Qalx ayağa uşaqları nəsə deyək. Sən bir sürü adama havaya verməzsən, suka. Gəl, bir dənişə yer ayaqdasan. Yaxşı. Mən havaya heç ki 5 də verirəm. Zarafa deyiləm, ürəyim bizə qurbandır. Uşaqlar, bugünkü videonun da sonuna gəldik. Videonu bəyənib, fikir bildirib. Abinə olmalı. Abinə olmalı, lütfən. Tamam, mən də yaxşı bilirəcək, hə baba? Hə, bilirəm. Profesional oldun da hocam. Profesional oldun, hə. Profesional oldun. Hələ, hələ. Davay, davay. Davay, davay, siktir, davay. Baba, o 500 TL mənə alacaqsan bir dənə. Daşıraq. Alacım yersən. Uşaqlar. Öpürün sizləri, baba sağ olar. Haa, sağ olar. Pulları götürüm də, oğrayarsan birdən. Öpürəmcə sağ olun. Sağ olun, sizə yaxşıq, gələn görüşünə qədər. Görüşünə qədər.